Müdafiə Nazirliyinin təsdiq etdiyi 2023-cü tədris ilinin hazırlıq planına əsasən Azərbaycan ordusunda hərbi 5 növçülü üzrə birincilik keçirilir. Heydər Əliyev adına hərbi institutda başdan açılış mərasimində çıxış edənlər yarış iştirakçılarına uğurlar arzulayıb, ordu sıralarında şəxsi heyətin fiziki hazırlığının daim diqqət mərkəzində saxlanıldığını qeyd ediblər. Qoşun növləri və birləşmələri təmsil edən 10 komanda üzrə 56 hərbi qulluqçu fərdi və komanda birinciliyi uğrunda mübarizə aparacaq. Hərbi qulluqçular maneələr zolağının dəf edilməsi, 200 metr məsafəyə avtomatdan atış, qumbara atma, 8 kilometr məsafəyə kros və üzgüçülük növləri üzrə yarışlarda güclərini sınayacaqlar. Birinciliyi mayın 20-sinə dək davam edəcək.